Azərbaycanın karate üzrə 5 qat dünya və 11 qat Avropa çempionu. Tokyo 2020 yay olimpiya oyunlarının gümüş mükafatçısı Rafael Ağayev peşəkarların mübarizə apardığı karate kombatda ağır çəkidə titul görüşünə çıxıb. 37 yaşlı idmançı Amerika Birləşmiş Ştatları təmsilçisi Raymond Daniels ilə üz-üzə gəlib. Rəqibini məğlub edən Ağayev çempionluq kəmərinə sahib çıxıb. Qeyd edək ki, Rafael Ağayev 2018-ci ildən karate kombatda mübarizə aparır.